Rəhnək Abdullayev şəxsən özü bizə məktub yazdı. Və məktubda qeyd olunmuşdu ki, o bu barədə məlumatsızdır. Ümumiyyətlə övladının bizneslə məşğul olması ilə bağlı ittihiamları əsaslı saydı və məlumatsız olduğunu dedi, bilmədiyini dedi və hətta onun da qeyd elədi ki, siz gedin Rəşaddan soruşun. Ya amma halbuki yəni bu bunlar hamısı məlumdur. Rəşad Abdullayev Bildiyiniz kimi Socar Türkiyə Türkiyədə e, məsul şəxslərdən biri olub, orada e, oranın əməkdaşı olub, Türkiyədə çalışıb və Socar Azərbaycan Dövlət Neft Şirkətidir. Yəni özəl bir şirkət deyil e, və Rövönəq Abdullayev Socarın e, rəhbəri, prezidenti olduğu dövrdə Rəşad Rəşad Abdullayev bu vəsaitlərə